Sabiq MTM Polkovniki Vüsal Ələkbərov jurnalistləri təhqir edib. Bakı Hərbi Məhkəməsində keçirilən iclasdan sonra Vüsal Ələkbərova sual vermək istəyən Yeni Musavat qeydinin əməkdaşı Elşən Balaxanski və Azadlıq Radiosunun əməkdaşı Aytən Məmmədova ona yaxınlaşıblar. Lakin o, barəsindəki ittihamlara cavab verməkdən boyun qaçırıb və uzaqlaşmağa başlayıb. Jurnalistlərin arxasınca gəldiyini görən MTM Polkovniki, İçsiz, dalıma düşmüşsünüz, gedin işinizlə məşğul olun deyərək onlara etiraz edib. Vüsal Ələkbərov çəkiliş üçün icazə vermədiyini də bildirib. Sizə səhv bilmirəm, gedin kim deyib ondan soruşun. Yəni bu cinayətlərlə bağlı, sizə ittihamlarla bağlı. Orada deyirsiniz ki, bax mənim şəhərdir. Mən heç vaxt ittihamlarla bağlı, bax deyirsiniz ki, mən 5 il günahsız olaraq yatmışam həbsdə, 12 il cəzalandırılmışam, əmlakım da müsadirə olunub. Hazırda biz də bu həyatı yaşamayacağım. Bu sözləri deyiniz məhkəmə zalında. Yəni onlarla bağlı bir açıqlama verin də. Yəni nə vaxta ki belə məhkəmələr başlayacaq. Verəcəksiniz. Bəs bura. Verəcəm ifadə. Qaç bu sözdə yanın bir müsahibə verin də. Açıqlama verin. Nedir sözünüz? Bu proseslə bağlı. İllərdir bu Milli Təhlükəsizlik Nazirliyində işləyirəm. Mən sizə icazə vermirəm məni çəkəsiniz. Nə düşünürsünüz aldı? Mən başa düşmürəm. Siz ictimai şəxs. Xeyr. Mən icazə vermirəm məni çəkəsiniz. İcazə vermirəm siz mənə. Sizdən nə icazə alın? Buna baxın. Siz İraq atazdan anazdan içsiz düşmüşsünüz dalınca. Gedin işinizlə məşğul olun. Valla təhqir eləməyin. Bak təhqir eləməyin. Mən deyirəm İraq atazdan anazdan. Niyə düşmüşsünüz dalınca? Boşu düşmədim. Niyə düşmüşsən dalınca? Sizin atanızın adını çəkmir ya. Niyə düşmüşsünüz dalınca? Biz sizdə ona görə düşmüşük ki, siz ictimai şəxsiz, təqsirləndirilən şəxsiz, Milli Təhlükəsizlik Nazirliyində 10 il işləmişsiniz. Şöbə müdiri olmuşsunuz. Bəli. Ona görə biz sizinlə suallar veririk, suallarınıza cavab veririk. 36 təqsirləndirilən şəxslər az qala yarısı sizin haqqınızda ittihamlar səsləndirir məhkəmə binası önündə. Xatırladaq ki, Vüsal Ələkbərov 2015-ci ildə MTN-də keçirilən əməliyyat zamanı saxlanılıb, Bakı Hərbi Məhkəməsinin hökmü ilə 12 il müddətinə azadlıqdan məhrum edilsə də, Ali Məhkəmə tərəfindən cəzası şərti hesab edilib və 3 ildən sonra azadlığa çıxıb. O, 2008-2014-cü illərdə MTN-də İstintaq Baş İdarəsində şöbə rəisi olduğu dövrdə mütəşəkkil dəstə tərkibində iş adamlarının hədə-qorxu yolu ilə külli miqdarda pul tələb etməkdə ittiham olunur. Hazır ki, cinayət işi üzrə 32 zərər çəkmiş var və onlardan bir çoxu Vüsal Ələkbərov tərəfindən qanunsuz həbs edildiyini, külli miqdarda pul alındığını iddia edirlər.